Bu dəfə sürücüləri cərimeyə salan ağaclardan danışacağıq. Xüsusilə yaz və yay aylarında bəzi ərazilərdə ağacların budaqları yol nişanları və şıxforların qarşısına kəsir. Nəticədə sürücü özü də bilmədən qayda pozur. Paytaxtda bir neçə ünvanda bu cür maneələr aradan qaldırılıb. Ətraflı sujetdə. Paytaxtın bəzi küçə və prospektlərində ağacların budaqları sürücülərin işinə əməlli başlı problem yaradır. Hazırda olduğumuz ərazi Azadlıq prospekti ünvanıdır. Belə ki, bu ünvanda işıqforun qarşısını ağacın budağı kəsdiyindən sürücülər buradan hərəkət edən zaman yanılırlar. Yəni, işıqforun yanma işıqlarını görmürlər. Nəticədə isə bu zaman qəza baş verməsi hər an qaçılmaz ola bilər. Şıxforlar görsənmir, znaklar görsənmir, ağac kəsir qabağın görsənmir. Bir də baxırsan ki, keçmirsən, qırmızıda sanır. Protiv znakıdır, gedirsən, baxırsan, görsən ki, akademisi protiv imiş. Znak da qalıb ağacın altında. Işıqlıqlar əlbəttə ki, şıxforun qabağını, nişanların qabağını alanda problem yaranır da sürücülər üçün. Sözsüz ki, onları əgər vaxtı-vaxtında budama olsa, yaxşı olar. Bir az problem olur, belə əyilib baxırsan ki, bu nədir, qırmızı deyil, görsənmir də, ağacın arasından bilmək olmur. Sürücülər hesab edir ki, ağaclar vaxtında budanmadığından problem yaranır. Bakı Şəhəri Yaşıllaşdırma Təsərrüfatı Birliyindən isə bildirildi ki, budama işləri mütəmadi aparılır. Bunun üçün vaxtaşırı monitorinqlər keçirilir. Elə növbəti monitorinqin nəticəsi olaraq bir neçə küçədə ağacların budaqları kəsildi. Yay-yaz aylarında, əlaxüsus yay aylarında budamanın mövsümü olmadığından zərurət yarandığı halda biz ağacların müəyyən budaqlarını götürmək məcburiyyətində qalırıq. Belə hallar olarkən sürücülər yaxşı olar ki, balans daşıyıcıya müraciət etsinlər. Balans daşıyıcılar rəsmi olaraq bizim təsərrüfata müraciət edirlər. Ondan sonra yerində baxılır, lazım gələrsə, zərurət yaranarsa ağaclar budanıb götürülür. Baş Dövlət Yol Polis İdarəsi işıqfor və ya digər nişanların qarşısındakı maneələrlə bağlı sürücüləri diqqətli olmağa çağırır. Bu halda mütləq post patrul və ya Dövlət Yol Polisinə müraciət olunmalıdır. Bundan sonra aidiyyatı qurum problemin aradan qaldırılması istiqamətində tədbirlər görür. Elşad Bayramoğlu, Pərviz Əliyev, İsmail Əmirli, ATV Xəbər.